Olar. Olmaz. Olar. Olmaz. Olar. Olmaz. Olar. İki manatlık geyimi 68 manata satanları görəcəksiniz. Mal çətinliyi olduğu üçün, məsəl üçün, o malı biz bazardan götürmüşük. Saxta yoxsa həqiqi indirimlər? Fakturası var mı bak geyimin təmiz türk malı olmasına? Bəli, faktur. Elə şey olmazsa olmasın. Elə. Faktura indi yani əlimizdə yoxdur, amma bunlar... Alıcılar, diqqətli olun. Bu qaydaları mütləq bilin. Müştərilərimiz bu qaydanı bilmirlər. Yəni qaydanı bilmədikləri üçün onu bizdən tələb eləmirlər. Bugün bizleri aldadan saxta indirimlerden danışacağız. İlk önce reydimiz hakkında kısa məlumat verim. Bakıdaki bazı ticaret müesseleri reklam bazarında Azerbaycan dilini təhrif edirlər. Həmçinin dükkanların üzerinde ve şehrin müxtəlif istiqamətlerinde reklam olunan indirimler bütün mallara şamil edilmir. Bundan başka bazı sexlerde adi dərci üsuluyla hazırlanan paltarların üzerine dünyanın məşhur markalarını vurarak əhalini aldadırlar. Malların Türkiye ve İtalya'dan getirildiği iddia olunsa da biznesde esas ithal ölkəsi Çin'dir. Bakıda səyyar şekilde alverlə məşğul olan Çin vətəndaşlarından yaxud da binə və sədərək ticaret mərkəzlərindən paytaxtın Targovi adlanan hissəsindəki bəzi satış mərkəzinə getirilən malların üzərinə böyük qiymətlər qoyulmaqla endirimlərlə satılır. Ticaret obyektlerinin adlarının ve kampaniyalarının əcnəbi dillerde aparılması buradan istifadənin vətəndaşlardan çox az sayda xarici ölkədən olanların işine yarayır. Onu da nəzərə alsaq ki, əcnəbi ölkə vətəndaşlarının geyimə o qədər də əhəmiyyət verməməsindən əsas istehlakçıların Azərbaycan vətəndaşları olduğu məlum olur. Mərkəzdə fəaliyyət göstərən məşhur mağazada qiymətlərin üzərinə 50% endirim qoyulub. Dükanda cinslərin qiyməti 102 manatdan başlayır. Satıcının sözlərinə görə mağazada əsasən Çindən gətirilən firma malları üstünlük təşkil edir. Həmin cinslər digər satış obyektlərində 25-30 manata satıldığı halda bu özünü reklam edən mağazada isə 100 manatdan daha yuxarı qiymətə satılır. Qiymətlərin belə baha olmasının səbəbi icarə haqqının yüksək olması ilə əlaqələndirirlər. Burada paltarlara 50% endirim edilsə də əslində mallar öz dəyərindən 2 qatına satılır. Toptan və Pərakəndə satış mərkəzlərində 12 manata olan ayaqqabı mərkəzi küçələrdə yerləşən bir neçə mağazada 40 manat müqabilində satılır və 50% endirim edilir. Digər satış yerlərində 70-80 manata başa gələn şalvar pəncək dəsti isə 245 manata satılır. Məsələnin başqa tərəfi isə analoji halların mebel salonlarında yaşanmasıdır. Belə yerlərdə yenə də malların dəyəri maya qiymətindən artıqdır. Dəfələrlə faizsiz kredit adı altında kampaniya keçirən bəzi mebel salonları mebel malları üzərinə artıq qiymətlər qoymaqla satır. Hesablayanda da yataq dəstinin öz qiyməti 1000 manatadırsa, faizsiz kreditlə bu 1500 manat təşkil edir. Etməyib tənbəllik, alıcı kimi mağazalara yaxınlaşdıq. Ay xoş gəldiniz, buyurun keçin içəri deyən sahibkar və satıcılar məqsədimizi bilər bilməz bizi öz mağazalarından uzaqlaşdırmağa başladılar. Məqsədimiz də bəlli idi, bizə satılan malların orijinal olmasını göstərən sənədləri görmək, yəni faktura ilə tanış olmaq. Uzağa getməyək, qonşu ölkələrdə, məsələn İran, Türkiyədə el dilində desəm, firma mallarını alarkən faktura ilə tanış olmaq alıcıların haqqıdır. Çünki faktura malların hansı ölkəyə məxsus olmasını təsdiq edir. Satıcılar da canla başla fakturanı alıcılara təqdim edir. Mən də onlar kimi alıcı olmaq istədim. Özümü daha rahat hiss edib mağazalara daxil oldum. Operatorum Nurlanla daxil olduğumuz mağazalar düşündülər ki, reklam üçün onların yanına gəlmişik. Amma elə ki, ünsiyyətə başladıq, keçdilər köynə haqq hesaba. Sanki vərdiş ediblər. Məni görən-görən qollarını çirməliyib üstümə gəlməyə başlayır. Ay qardaş, haqlısınızsa niyə hücuma keçirsiniz? Göstərin fakturaları, laf lazım olsa sizi də reklam edək. Təşəkkürün özü də bir reklamdır axı dedim, dinləyən olmadı. Gəl sənə yaxşı uşaq geyimi verim deyən dayını da bax bu efir vasitəsilə salamlayıram. Amma o cür təkliflər də bizi öz işimizdən döndərməz. Əl qərəz keçək olanlara, olanları isə şəxsiz sizə təqdim edirəm. Bu arada qısa da olsa xatırladım, sonda yenə geniş məlumat verəcəm. Mağazadan geyim alarkən faktura tələb etmək sizin haqqınızdır. Təkrar edirəm, mağazadan geyim alarkən faktura, malın hansı ölkəyə məxsus olmasını göstərən sənədi tələb etmək sizin haqqınızdır. Bəli.
Əks halda bir il, iki ildən sonra dəri xərçəngi ilə bu dünyadan vidalaşmamağınız üçün əməl etsəniz yaxşıdır. Hörmətli tamaşaçılarımız, olar olmaz davam edir və bu dəfə biz geyimlərlə əsas da ki, mağazalarda indirimlər var. Saxta indirimlər də deyirlər bəzən 30%, 40%, hətta 50% indirim var, yazısı var. Bu barədə danışacağıq. Daxil olacağımız mağazada da yazılır. Bütün mallara 50% indirim və Türk malları. Görə fakturaları var mı? Xanım, bunlar da Türk malıdır. Onu faktura istəyəndə müdiriyyət gəlir hər zaman. Yəni müdiriyyət olmayanda siz aydınlıq gətirmirsiniz bu geyimlərə. Gətirmirsiniz. Necə əmin olun bax bu geyim Türk malıdır. İşte əmin olasan cazı. Hardan gəlir sizə mal? Türkiyədən. Fakturası var mı bak geyimin temiz Türk malı olmasına bağlı? Yani faktura öyle şey olmazsa olmasın. Öyle. Gösterebilirsin. Faktura indi yani elimizde yoktu ama bunlar üstünde de etiketlerinde de görseniz ki. Neyi soruşur? Bak bilirsiniz de siz de ancak sırf Türk malı oldu dediniz. Yoksa... Türk malı var yani Çin bazı mallar var. Çin malı var öyle de olur. İstersen ben satırım. Öyle gelen mallar var onların içinde istihsal olmadı. İndirimler hemen mallara da? Hamısında var yani. Ama de, gel, heç bir sənədiniz yok. Sadece olarak... Yaxşı, həqiqətən siz gələn müştəriyə and içəcəksiniz ki, filan kəsin canı için... Mala baxan kimi bilir də, yani. Vallahi ayırmaq olmur. Bu saat çoxunu ayırmaq olmur. Razı deyilsin mənimlə. Mala gözü olur, elədir ama bizim mallar göz qabağındadır da, yani. Yaxşı olar ki, həmin o fakturaların ən azından birini assanız, insanlar əmin olar ki, Türk malı olduğuna və bu sizin üçün də daha yaxşı olacaq ki, müştəri cəlb edəcək. Bilmədik, siz gəlib çəkiliş edəcəksiniz. Faktura olur mu sizin geyimlərin? Var mı fakturası? Burada da bildirdiler ki, fakturamız yoxdur, hətta müdiriyyət yoxdur. Maraqlı, o indirim, böyük indirim 30-50%-ə qədər. Seçilmiş mallarımız var ki, onlara 50% indirim edirik. Nereden getirmişsiniz? Bu malları her biri, baxır Türkiye'nin de malı var, Pekin'in de malı var. Yani farklı ülkelerin malları. Elə mallar var ki, yaydan kalan mallardır. Mesela için onları 50% indirime salmışıq. Elə modellerimiz de var ki, getirmişik ama yaxşı sata bilmediğimize göre 50% indirimle koymuşuz ki satılsın. O mənada indirime salmışıq. Malı aldıqda onların fakturaları olur. O fakturanı görmek istedim. O fakturalar hazırda mağazada olmur, ambarımızda olur, ümumi ambarda olur. Ambar da burada olmadığına göre biz size onu göstereyim. Alıcılar istemir sizden o barədə faktura ki, əmin olsun. Bəlkə Çin malıdır, xəstəlik daşıyıcı bir parçadan tikilib. Müştərilərimiz bu qaydanı bilmirlər. Yəni qaydanı bilmədikləri üçün onu bizdən tələb eləmirlər. Əksər deyir, bunu hələ də indiyə qədər, belə deyim də, iki insan sizsiz ki bunu bizdən soruşursunuz, amma belə müştərilərimiz... Bizim də haqqımız var, deməli, sizə belə bir izah edim. Var bazarlar var ki, orada məsələn 5 manata da geyim var, bax 10 manata da geyim var. Amma o geyimlər, belə deyək, Çin malı olur. Daha sonra o xərçəngə belə, dəri xərçəngin yaradır. Əlbət. Xəbəriniz var mı? Əlbəttə, yəni bədənin... Xəstəliklər yaranır, dəri xəstəlikləri yaranır. Əlbət. Və ona görə haqqımızdır, biz soruşaq ki, görə bu geyim, bu mal hardan gəlir? Üzərində etiket var. Adətən Pekin Kitay mallarının üzərində etiket olmur. Etiketsiz gəlirlər. Onların etiketləri çox vaxt mağazalar özləri burada tikirlər. Ayaqqabının deməli kodu var. 15-32. Və indirim oldu 41 manata. İndi bu 15-30 kilo olan bir sənəd istəyirəm sizdən ki, əmin olum ki, bu orijinal Türk malıdır. Və yaxud da Alman malıdır, və yaxud da ki, digər ölkələrə məxsusdur. Göstərməz, mənə kodlu göstərində. Bax, mən belə zənn edək ki, ödəyirəm 41 manatımı götürürəm. Əmin olum da bu kod sayəsində mən əmin olum ki, bu kod orada var və həqiqətən Türk malıdır. Mən sənə deyirəm ki, orada 100 dənə faktura var. Hə, aydındır. Yüzünü də bir açıb indi onu. Götür. Aydındır, aydındır. Təşəkkür edirik. Biz bunu burada izah edirik. Bu malın qiyməti 73 manatdır. Aha. Onun yarı qiymətinə də o malı satış edirik. Qeydləriniz də var mı? Hansısa bir sənədlərinizə, kağıtlarınızda hər hansı yoxsa elə sırf bura qeyd eləmişsiniz. Bu sübut sayılmır da. Bu indi mən də istədiyimi yaza bilərəm ora. Xeyr, yazılma. Kompüterinizdə var mı köhnə qiymət? Bax bu ayaqqabının köhnə qiymətini məsələn bunu yazmışsınız 69 manata. İndi bunu gəlir düşür bizə 32, 33, 34 manata, düzdürmü? İndi mən ona baxmaq istəyirəm ki, görüm həqiqətən sizin o kompüterinizdə və yaxud da hər hansısa bir sənədinizdə bu 70-69 manat yazılıbmı?
Belə deyək də, yəni o ticarət qaydaları var da, siz dediniz, mən başa düşdüm. Yəni çox təcrübəmiz var bizim, mən bildim siz nə soruşursunuz məndən. Siz mənə onu rəsmi olaraq sübut edin, mən sizə təşəkkür edim dedim. Yox, belə, sırf sizdə hamısı belədirsə, təbii ki, bu mənə inandırmır. Yox, yəni inandırmayan, siz qarandıq saxlayan nədir? Qarandıq saxlayan mən onu rəsmi görmək istəyirəm ki, bunun əvvəl qiyməti 69 manata mən olur. Düşdüm, mən sizə izah elədim ki. Bildim, sizin izahınız məni qane eləmədi. Yəni başa düşdüm, mən mağazanın administratoruyam. Bu mağazaya gələn daxil olan malları qəbul etdikdən sonra mağazanın sahibi var, bizim buxalteriyamız var. Yəni hal-hazırda buxalteriya burada olsaydı, mən sizə izah eləmə borcumu yerinə yetirərdim. Sizə hardan gəldi mallar? Türkiyə istehsalıdır. Bizdən zəhmət olmasa yaxınlaşaq ora. O sertifikatdır, o malın tərkibi olma haqqıdır. Onun biraz gəlir mənbə baha olduğu üçün biz onu yəni əldə etmirik. Çünki onu gömrük biz üçün yəni hesab eləyir. Bu mallar hamısı gömrükdən keçmiş mallardır. Niyə onu keçirə bilmirsiniz məsələn bu rəsmi sertifikatı? Rəsmi sertifikatı onun üçün keçirə bilmirik ki, yəni hal-hazırda bu malın gəlməsi gömrüyə daxil olur. O sənədləşdirilir. Yəni bu qaçaqçılıqla olan bir şey deyil. Mal çətinliyi olduğu üçün, məsələn, o malı biz bazardan götürmüşük. Alıcıları narahat edən məqam odur ki, onlar aldığı malın həqiqətən orijinal olub olmamasını bilməlidir. Onların da hüquqlarıdır, alıcı hüquqları var. Bax belə, satıcıları eşitdiniz, kimisi o qədər fakturanın müdüründə olduğunu dedi, kimisi də bazada, kimisi etiraf etdi ki, bütün mallar türk malları deyil, baxmayaraq qapıda türk kişi geyimləri yazılmışdı, kimisi də şifrələrlə sübut edə bilmədi. Gerisi siz izləyicilərin üzərinə düşün. Hələ üzünün görünməsini istəməyən satıcının danışığı isə məncə əsl qəhrəmanlıq oldu. Qardaş, biz Türkiyədən mal gətirmirik, Dağıstandan geyimlər gətiririk dedi. Maraqlıdır, o zaman Dağıstandan gəlirsə, Dağıstanlıların az qala bütün alverçiləri sədərəkdə nə gəzir, daha doğrusu arabalarla gəzir. O gün o da necə deyilirdi? Ay İsrafil əmi, o düzdür ki sizin dükana mangol dublon kasıdır. Gətirmişlər mangol turistləri alıb apardılar. Görəsən, mangol turistləri mangol dublon kasını buradan niyə alırlar? Bax belə, sizi narahat edən mövzulardan da bizi xəbərdar etməyi unutmayın. Sosial problemlərinizi də işıqlandırıb, olar olmazları hüquqi cəhətdən yoluna qoya bilərik. Sadəcə bir zənginiz kifayətdir. Salamat qalın.